Mənim qənaətim ondan ibarət ki, əməliyyat içində əməliyyat olub Çevincxanım. E, bu ilin apardığı, yəni işidin apardığı, işit Xorasan qolunun apardığı e, bir əməliyyatdan Rusiya xüsusi xidmət orqanları detallar ki, deyirlər, detallarına qədər e, xəbər olub, sadəcə olaraq müəyyən korrektivovka eləyiblər, özləri də iştirak ediliblər. Və mən e, bir detalı vurğulamaq istəyirəm ki, o adamlar ki, dindiriləndə onlar nəyə uğradığına şaşıtmışlar. E, fikir verdisə təsəvvür edən ora şit ideologiyasından gələn adam niyə atışmadan təslim olur? Də. Təsəvvür atışmır və deyir sənin silahının adı, deyər harda bilmirəm. Dün. Bilirsiniz, silahın ə, əgər tapılmasa bir terror hadisəsində və silahın mənşəyi tapılmırsa, sevin çıxanın bu çox şübhəli məqamdır. Çünki xatırlayırsınız 27 yanvar 2023-cü ildə Azərbaycan şəhərlərinə hücum edən Ə, demək ki, terrorçunun istifadə etdiyi silah hardan çıxdı? Zəncan Polis İdarəsində 2005-ci ildə ştatda olub. Ta, ə, yəni polis idarəsinin ştatında. Yəni dövlətin ona ötürdüyü bir silah olduğu üzə çıxdı həmən. İndi o bunların istifadə etdiyi silahlar hardan gəlib? İndi çoxları deyə bilər müharibə ölkəsidir. Hardan. Belə deyil axı, terrorların, terrorçuların özlərinin də bir ə, struktur in, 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 demək instruktorları olur. Bəli, instruktorları var. Çox-çox üzr istəyirəm. <coughs> və o instruksiya əsasən həyata keçirirlər demək ki, silahlı saldırnı və onlar bir raport verirlər, məruzə verirlər. Çünki o silahlar boşu-boşuna dövrük eləmir. Onların hər bir məbləğ Qaraqazardan alınır və sərin də onların özünün təsərrüfatı var, alış-verişi var. Onu nəzərdə tuturam. Və nəticə itibarlə bu insanların istintağın aparılmasını gözləmədən bu şəkildə linç edilməsi, fiziki demək zoracaqlığa məruz qalması təqsirsizlik prezumpsiyası deyilməyib hüquqda belə bir ə, anlayış var. Ona ziddir. Yəni hər bir insan günahı sübut olunana qədər təmasaşımız cinayətçi olsun. Günahı sübut edilənə qədər məhkəb, məhkəmə tərəfində o təqsirsizdir deyə bilər. Hətta gözünlə görmüsən isə ki, bu cinayəti bu keçirib, onu məhkəmə ə, qərar verməlidir. Hakim sonra təbii ki, müvafiq qaydada, yəni bu bir bilinc hadisəsidir, bu samasuddur, pravasudiya deyil. Pravasudiya başqa şeydir, samasud başqa şeydir. Və samasud olan yerdə bilisiz indi nə baş verir Qərb ictimai Şurası. Əvvəl bilirsiz, Qərb ictimai Şurası deyirdi ki, özləri bilərlər Ukrayna ilə yəni, Rusiya qardaşdılar, öz hüquq hesablarını Mən. çəksinlər. Siz niyə pulları ayırırsınız? Amma bu adamların qulaqlarının kəsilməsi ifadəinin alınması şok effekti yaradıb onlarda. Onlar deyirlər ki, bunlar bu şəkildə davranırlarsa Və demək ki, qanun yoxdur və nəticə itibarlə Rusiyanı o demonizasiya prosesi var idi. Döşlərinə döyə-döyə deyirlər ki, bizdə rusofobiya var bizə qarşı. Bizi demonizasiya edirlər, bizi böyük bir şeytana, demona çevirirlər. Qərb mətbuatı elə özləri özlərini demona çevirdilər qərb ictimai şuurunda. Bu da məsələn bu tərəf. Yəni burada da bir xal uduzdular, hə? Ən azı bir xal. Orda nəyin ki, bir xal, 2-3 xal uduzdular və nəticə itibarlə Ukrayna ayrılacaq yardımlarda Garb iqtisaimatının dəstəyinin artmasına səbəb oldular bu xüsusi mətorqanların qulaq gəsmə əməliyyatı. Bu da bu. ikinci istintaq, e, demək olar ki, mənə elə gəlir məhkəməyə çıxarılmadan əvvəl o insanlar həyatını itirəcəklər, çünki izlər silinməlidir. Bunlar hesablamışdılar ki, təxminən bu insanlara belə heç belə xüsusi mətorqanlar bu şəkildə dindirməmi olar. E, meşədə tutdurğun yerdə başlayırsan onları danışdırmağa. Özdə və tutan Düz... kimi də təziqə məruz qoyurlar tutan kimi. Də. Və təziqə məruz. Sən... Düzgün sual vermirsən. Düzgün sual vermirsən. O deyir ki, ə, indi bu təkrar olur. Bəlkə də tamaşaçı bezi bu məsələlərdə, amma yenə də demək istirəm. Mən niyə əməliyyat içində əməliyyat olduğunu düşünürəm? Bunların özlərinin bir əməliyyatı var imiş, krokusa o 4 nəfərin. Hı. Bu çapda deyil. Bunlar içəri girəndə ordakı başqa ki çıxıb otaqlardan eyni geyimdə bunlara qoşulub və professionalcasına insanları öldürməyə başlayıblar. Bunlar özləri də şoka düşüblər o məsələdə. Bu terroristlər. Bunlar da terroristdir. Tamaşacımız yanlışdır. Bunlar qurban deyil. Bunlar da terroristdir. Bunlar da partlatmağa gəlmişdilər, asmağa, kəsməyə. Amma o insanları nümayişkənə nə şəkildə, bilisiz, baş kəsmələ falan oldu orada soyuq qanlı şəkildə. Orda body body formasında, indi hərbiçilər daha yaxşı bilir, 2-2 getmək, daraqları dəyişən zaman bir-birlərini gözləmək. Bunlar hamısı professionalдық tələb edən şeylərdir. Yenə də hərbi ekspertlər daha yaxşı bilirlər bu məsələdə. Və nəticə itibarlə o insanlar gəldikləri kimi də yoxa çıxırlar. Bu 4 nəfər qalır ortada. 4 nəfərdəki təbii ki, instruktor yenə də instruksiya görə avtomobilə oturub kənarlaşmalı idilər. 350 kilometr getməlidilər. O boyda təhlükəsizlik kameraları da işləməməli idi. Aşmadıqları yer hal saxlamamalı idi. Yəni 50 minə yaxın kameranın olduğu vurğulanır. Yer gəlmişəm və Bakı kimi tıxaclı bir şəhərdəsiz. Bunlar da çox axmaq terroristlərdir. Yəni bu terroristlər nəyə qurban getdiklərini özləri də bilməyiblər. Razılaşıblar Qustar ki, hazırlanıb. Deyilmi? Belə mi çıxır? Bu, yəni ilkin əməliyyat çox qüsurlu, bu 4 nəfərlik əməliyyat çox qüsurlu. Bəli, bəli. Bunlar hazırlanı. özləri çox qüsurlu. Bəlkə də bunlar özləri bilirlər. Başqa bir plan cızmışdılar, amma bunlara ki, korrektovka verilib ki, siz çıxın, oturun, maşına gedin, yerisini biz həll edərik. Bunlar tələyə düşüblər orada. Çıxın, oturun, maşına gedin, ola bilməz də. İndi Əli. ən azından Hollywood filmlərinə baxırlar yəqin bu ə, demək ki, terroristlər. Nəysə, onlar getdilər. Ə, öz günahlarının ə, cəzasını almağa yəqin ki o bir dünyadadılar artıq. Amma istənilən halda bu istintaq prosesi olmadığına görə və ə, başqa bir faktı da xatırladım tamaşaçılarımıza. Rusiya dövlət başçısı hal-hazırda cinayət axtarışındadır. Beynəlxalq cinayət məhkəməsi. məhkəməsində. Belə olan halda baxın, Polova Polovada olar. Bəli, bir də, də orada uşaq hüquqları ilə da hə. dair müvəkkil var. O da e, axtarışdadır. Belə olan halda təsəvvür edin, ölkənin prezidenti cinayət axtarışında da ölkənin istintaq komissiyası komitəsi və e, güc strukturları insanlara qarşı belə linç hərəkətə fəaliyyət keçirdilər. Terrorist olsa belə olmaz. Demək, ümumiyyətlə nə mənzərə yaranır? Bu dövlətdə hüquq çürümüşdür, hüquqölmüşdür və bu gün artıq 100 yaşı, yəni ölümünün 100 yaşı qeyd edilir deyə bilərik. Və nəticə itibarlə sizin əvvəlcə sualınıza qayıtsa deyirsiniz, özlərinin hüququ dövlətlər özlərini işıqlı dünyanın bir parçası hesab edən bir Rusiya var idi. O Rusiya özünün öz ayağına sıxmış oldu bu hərəkət etməklə və nəticə itibarlə bu məsələnin hüquqi cəhətdən hansısa qiymətləndirilməsi əsas olmayaraq dərhal siyasət tərəfinə qaçılması onun deməyə əsas verir ki necəki Beslanı bağladılar, üstündən keçdilər. Yerə gəlmişin Beslanlı çənlərində o Babroyetka var, Margarita Simanyan. Hə. Biz sizə o şey babör yeyir, qunduz yeyir o adam, qunduzət yeyir o qız özü deyib. Ona Babroyetka deyirlər Rusiyada. Babroyetka Simanyan 2000-ə yaxın qurban olmasına baxmayaraq çıxıb həyəsizcəsinə demişdi ki, 350, 360 nəfər həyatını, həyatını itirib. itirib. Yəni bu insanlar həmin ə, tayfadır əvvəldə necə hərəkətlər edirdilər eyni yenə də simanyan çıxıb e, rejimi dəstəkləyən açıqlamalar verir bu da məsələn bu tərəfə